Azərbaycan Prezidenti İlham Əliyev oktyabrın 23-də Braziliya Federativ Respublikasının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Santiago Luis Bento Fernandes Alcasarın etimadnaməsini qəbul etdi. Santiago Luis Bento Fernandes Alcasar etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Sonra Prezident İlham Əliyev səfirlə söhbət etdi. Səfir Santiago Luis Bento Fernando Alcasar oktyabrın 9-da keçirilən prezident seçkilərində əldə etdiyi qələbə münasibətilə Prezident İlham Əliyevi təbrik etdi. Diplomat paytaxtımızda gedən sürətli proseslərinin onda dərin təsirat yaratdığını dedi. Ölkələrimiz arasında iki tərəfli münasibətlərin qurulmasının 20 illiyinin başa çatdığını vurğulayan səfir, əlaqələrimizin daha da möhkəmləndirilməsi istiqamətində səylərini əsirgəməyəcəyini bildirdi. Dövlətimizin başçısı Azərbaycan Respublikası ilə Braziliya Federativ Respublikası arasında iki tərəfli münasibətlərin uğurla inkişaf etdiyini vurğuladı. Siyasi sahədə əlaqələrin yaxşı səviyyədə olduğunu deyən Prezident İlham Əliyev iqtisadi, kənd təsərrüfatı, biznes, turizm və digər sahələrdə də əməkdaşlığın inkişaf etdirilməsi üçün yaxşı imkanların olduğunu bildirdi.